Qanunvericiliyə hansı dəyişikliklər edilməlidir? Kritik məqamlar hansılardır? Məsələn, mən təklif edərdim ki, deyək ki, daşınmaz əmlak subyektləri MTK-larda paylar olsun, MMC-lərdə mənzillər olsun. Hı-hı. Məsələn, indi MTK-da pay deyirik, bu pay nədən ibarətdir? Mənzildən ibarətdir də. Və ya qeyri-yaşayış sahəsindən ibarətdir. Mən təklif edərdim ki, bütün MTK-lara ilkin qeydiyyat aparmadan mənzil satışı qadağan edilsin. Mütləq qaydada bütün mənzillər ilkin qeydiyyatdan keçməlidir. Ondan çıxarış alınmalıdır. Bu dövlətin reyestrində oturmalıdır ki, bu MTK-nın 20 dənə satışa çıxarılacaq, 100 dənə satışa çıxarılacaq mənzili var. Birinci mərtəbədə, məsələn, yerləşən mənzilin nömrəsi 1-dir, 15-də yerləşənin nömrəsi deyək ki, 90-dır. Və bunun kvadratları, ölçüləri hamısı layihəyə uyğun icra olunmalıdır. Və vətəndaş pulunu verib ev alarkən MTK-ya yox, getməlidir notariusa həmin çıxarışla. Notarius da pulunu ödəməlidir MTK-ya və ya tikinti şirkəti hansı hüquqi formadan asılı olmayaraq, MMC-də ola bilər, nə ola bilər. Oradan pulunu ödəyib almalıdır. Və rahat şəkildə gedib evində oturmalıdır ki, daha həmin mənzili başqa heç kimə satmayacaqlar. Bu mümkün deyil. Və yaxud da satılsa da kimsə indi kimsə yoldan allada bilər, dələduzluq eləyə bilər, heç o reyestri bilməyən adam allada bilər, onun mənim üçün fərqi yoxdur. Yəni, mənim mənzilimi almışam, sənəd əlimdə. Dövlət mənim hüququmu tanıyıb, reyestrin tamlığı, prezumsiyası artıq yəni, mənə xidmət edir. Məncə, yəni, bu formada ən böyük problemin biri bundan başlamaq lazımdır. Sonra ikinci bir məsələ dediyim kimi, görürsən ki, məsələn, bina başlanğıcda göstərilir ki, vətəndaşı alladırlar. İki dənə bahalı lift olacaq, binanın üzü nə bilim, mərmər olacaq. Ağlay daşı ilə işlənəcək, bloklar mərmər olacaq. Son nəticədə, belə deyək ki, ümumi tipli heç bir bəzən keyfiyyətsiz istehsala sahib olun filan gəlirsən, bu məsələlər var. Hı-hı.